Salam. Biz nə üçün ərəbin dininə tabi olmalıyıq iddiasının izahında sonuncu buraxılışımızı sizə təqdim edirik. Qurani kərimin ərəbcə nazil olması və hədislərin ərəbcədən şərh olunmasının ən mühüm səbəbi ərəb dilinin bütün digər dünya dillərlə müqayisə olunmaz dərəcədə üstünlüklərə və imkanlara malik olmasındadır. Ərəb dilinin qrammatikasında, leksikologiyasında olan imkanlar dünyanın heç bir dilində mövcud deyil. Təsadüfi deyil ki, Qurani kərimi təfsir etmək, yəni şərh etməyin ən mühüm yollarından biri ərəb qrammatikasıdır, yəni Quranın ayələrinin təfsiri, yəni şərhi aşağıdakı yollarla mümkündür. Bir ayəni başqa bir ayə ilə izah etmək, ayəni hədis vasitəsilə izah etmək, ayəni tarixi hadisə ilə izah etmək, ayəni nazil olma səbəbi ilə izah etmək. Bu yollardan biri də Quranı ərəb dilinin qrammatikası əsasında izah etməkdir ki, təfsir alimləri bu sahədə ərəb dilinin zənginliyini həmişə önə çəkmişlər. Allah özü nazil etdiyi kitabın məhz ərəb dilində olmasının mühümlüyünü önə çəkir. Mübarək Füssilət surəsinin 44-cü ayəsində belə buyurulur. Əgər biz Quranı başqa bir dildə göndərsəydik, insanlar deyərdilər, nə üçün onun ayələri aydın izah edilməmişdir? Görürsünüzmü? Deməli, Quran məntiqinə əsasən, Quranın ərəbcə nazil olmasının ən mühüm səbəbi ərəb dilinin imkanlarının başqa dillərlə müqayisədə daha geniş olmasındadır. İmkanların geniş olması deyib, mövzudan yan keçmək istəmirik. Yəqin ki, sizə də maraqlıdır. Görəsən, hansı imkanlardan söhbət gedir? Axı, bu dilin hansı özəllikləri var? Diqqət edin, maraqlıdır. Ərəb dilində erkək dəvə cəməl adlanır, dişi dəvə naqə adlanır, balası olacaq dəvəyə işar deyilir, qocalmış yük dəvəsinə isə quzəmil deyərlər, ağır yük dəvəsi isə bəid adlanır. Gördüyünüz kimi, dilimizdə və bütün digər dillərdə hər halda bir kəlmə ilə adlandırılan təkcə dəvə kəlməsi ərəb dilində xüsusiyyətlərinə görə necə fərqli adlarla adlandırıldı. Digər bir misal, ərəb dilində insanın ömrünün mərhələlərinə görə müxtəlif cür adlandırılması diqqət çəkir. Bir oğlan uşağı süddən kəsilənə dək səbi adlanır, 7 yaşına dək quləm adlanır, 10 yaşına dək isə yafi adlanır, 15 yaşına dək həzəvvər, 25 yaşına dək qumud, 40 yaşına dək mum adlanır, 80 yaşına dək şeyx adlanan bu insan 80 yaşından sonra himun və 90-a yetişəndə isə fanin adlanır. Ərəb dilində həm də susuzluq şiddətinə görə müxtəlif cür adlandırılır. Susuzluğun ilkin dərəcəsi ətəş adlandırılmaqla sonrakı mərhələlərdə 6 fərqli formada adlandırılır və sonuncu ən şiddətli susuzluq dərəcəsi cüvəd adlanır. Ərəb dilində göz mənasını ifadə edən ən kəlməsinin 70-ə yaxın mənası var. Ərəb dilində Allahın Quran üçün seçdiyi hər bir kəlmə Quranda verdiyi mənadan başqa ilkin etimoloji mənaya da malik olur. Bir neçə misal çəkək. Küfür kəlməsi. Qədim ərəblər bir toxumu yerə əkən zaman həmən toxumun üzərini torpaqla örtmək əməlini küfr adlandırırlar. Allah da onu inkar edənləri inkarçı yox, məhz kafir adlandırır. Yəni, Allahı tanıdığı halda, fitrətində Allah haqqında biliyi olduğu halda bunun üstünü örtən kafir adlanır. Allahı inkar edən kəs haqqında məhz bu kəlmənin seçilməsinin özü böyük bir təsirə malikdir. Amma Azərbaycan və digər dillərdə kəlmələrin bu cür ilkin məna ifadə etməsinə rast gəlmək mümkün deyil. Məsələn, dilimizdə getmək, gəlmək, almaq kimi kəlmələr yalnız eşidərkən zehnimizə gələn təkcə bir mənanı ifadə edir. Digər bir misal, ərəb sözü olan dünya kəlməsi dəni kəlməsindən götürülmüşdür və dəni kəlməsi dəyərsiz, alçaq, aşağı mənalarını ifadə edir.
Allah bizim başa düşdüyümüz dünya kəlməsi üçün məhz bu sözü seçməklə dünyaya bağlı olmağı əslində alçaq və dəyərsiz bir şeyə bağlı olmaq kimi anlatmışdır. Başqa dillərdə isə bu cür dərinlik və hikmətə rast gəlmək mümkün deyil. Dilimizdə istifadə etdiyimiz insan kəlməsi ərəb sözüdür. Etimoloji mənası unudan, unutqan deməkdir. Azərbaycan dilində isə insan deyiləndə hətta adam olmaq asandır, insan olmaq çətindir deyimi ilə güya ki, insan kəlməsini adamlıqdan daha üstün mərtəbə kimi göstərməyə çalışırlar. Bir halda ki, insan unudan, yaddan çıxaran mənasını ifadə edir. Əslində, Allah Adəm Peyğəmbərdən sonra gələn nəslin hər birini insan adlandırıb və bu insan Allahın nemətlərini tez-tez unudan, eləcə də Allaha verdiyi sözləri və vədləri yaddan çıxaran və unudan olduğu üçün bu cür adlandırılmışdır. Ərəb dilinin zənginliyini təsdiq edən bircə misalla bu mövzunu sona çatdırırıq. Azərbaycan dilinə Ərəb dilindən keçmiş hökm kəlməsi ərəb dilində həkəmə kəlməsindən götürülmüşdür. Həkəmə kəlməsi etimologiyasına görə minik heyvanın ağzına bağlanılan noxtaya deyərlər. İndi görün ki, bu üç hərfdən, yəni h, k, m kökündən ibarət olan neçə kəlmə dilimizdə müxtəlif mənalarda işlənmişdir. Hökm, hakim, məhkəmə, əhkam, mühakimə, hökumət. Düşünürəm ki, Quranın nə üçün məhz ərəbcə nazil olmasının səbəbləri barədə bu neçə silsilə verilişlər əziz tamaşaçıların istəyini qane etdi. Dünya mənfəəti üçün ingilis, alman, fransız və s. dilləri öyrənməyə can atan müsəlmanların dünya və ahirət mənfəəti üçün eləcə də öz dininin kitabını oxuyub anlamaq üçün ərəb dilini də öyrənməyə səy göstərmələri ümidi ilə sizinlə sağollaşırıq. Gələn görüşlərə dək.